Salam əziz tələbələrim, xoş gördük. Necəsiz? Sizin üçün çox maraqlı bir video bugün düşündüm. Düşündüm ki, sizi biraz qaydalarla yormuş olacağım. Arda-arda qaydalar sizin üçün yüklənsə. Onun üçün də ümumi test sınağının izahına üstünlük verdim. Və sizin üçün qapalı testlərdən 15 tənəsini seçib, çox maraqlı, çox lazımlı, çox əhəmiyyətli, sizin üçün əhəmiyyət kəsb edən testlərin izahını sizin üçün vermək istəyirəm. Və həmçinin testlərin yolunu sizə öyrətmək istəyirəm ki, yəni sizi tanış etmək istəyirəm bu qayda ilə ki, testlər bu cür olur. Yəni testlər, ümumi testlər bu qaydada verilir və onun izah qaydasını da müəllimə sizə öyrədir. Beləcə başlayırıq dərsimizə. Так, первый вопрос. Установите соответствие. Uyğunluğu tapmaq. Şərtdə deyilir ki, uyğunluğu tapın. İndi gəlin baxaq. Konsulstva. Nədir konsulstva? Əlbəttə ki, diplomatik представительство, düzdür. Yəni, diplomatik bir nümayəndələrə konsulstva deyilir. Правильно? Значит, bir olacaq S variantı. Gəlin burada bir də S variantını yazıq. Özür istəyirəm. Так. Aha, bir də biz götürək S variantını. Bunun qarağında, то есть, burada yazaq S. Правильно? Хорошо. Второй, собственник. Собственник kim olur? Владелец имущества, правильно? Yəni, sənin, necə deyək, şəxsi mülkünün sahibi, sahibkar. Demək, olacaq, iki olacaq B variantı, правильно? Так, третий, суверенитет. Суверенитет nədir? Независимость государства, международных отношения. Суверен dövlət necə dövlətlər olur? Yəni, müstəqil dövlətlər. Значит, bu da olacaq Y variantı. Üçün də qabağına Y yazıq. Совещание. Совещание iclas deməkdir. Düzdür, заседание, посвящённое обсуждению чего-нибудь. Нəyisə müzakirəsinə həsr olunmuş. Beşdə də olacaq D. Dördə baxırıq. Konstitusiya. Konstitusiya это что такое? Основной закон государства. Dövlətin əsas qanunları. Bu da olacaq A variantı. Və biz gördük 1 S, 2 B, 3 baxaq hansı oldu? 3 oldu Y, 4 oldu A, 5 də oldu D. Eynən həmin variant A variantı olduğundan biz A variantı götürmüş olduq. Так. Второй вопрос. Выделите ошибку в подборе близких по значению слов. Близкие по значению слов нədir? Yəni sinonimi это близкие по значению слов, но пишутся, звучатся по-разному. Yəni mənasına görə yaxın olur, amma deyilişinə, yazılışına görə sinonimlər müxtəlif olur. Demək, bizdən burada sinonimi soruşur. Yəni şərt biraz sizi çaşdıra bilər, şərtdə deyilə də bilər, укажите синонимы. Və yaxud deyir ki, bir rədda lişni slov, yəni bir sırada, yəni artıq olan bir söz də ola bilər. Yəni bu şərti bu cür də qoya bilərlər. Создайте творец yaradıcıdır. A variantında близкий по значению, demək, biz götürmürük. Правильно? Так. Околдовать заворожит, yəni ofsunlamaq deməkdir. Чрезвычайно экстренно, yəni чрезвычайно да, вот экстренно, тез bir mənada. Чистолюбивый, тишеславный, şöhrətpərəst deməkdir. Bunların hamısı bir-birinə A variantı, B variantı, C variantı, Y variantı hamısı uyğun oldu. Yəni sinonim sözlər oldu. Mənasına görə yaxın mənalı sözlər oldu. Amma sırst, nəmişlikdir, studiyonu çox soyuq. Bu söz lərdə isə sinonimlik olmadı. Ona görə də biz D variantını götürürük. Так. Третий вопрос. Выберите логически верное продолжение. Вот, предложение olacaq. Чтобы, yəni məntiqi ardıcıllıqla biz bu cümlədə bunun ardını tamamlamalıyıq. Чтобы преодолеть трудности, yəni çətinlikləri adlamaq üçün, вот, нам на всю жизнь ждать. A variantında deyir ki, biz bütün ömrü boyu gözləməliyik,
Человек должен быть терпеливым. İnsan səbirli olmalıdır. Demək, bütün çətinlikləri adlamaq üçün B variantıdır. İndi biz bunu dairəyə alırıq, amma o birisiləri də seçin oxuyuram. Не очень важно заниматься усердно. Lazım deyil, deyir, sərtlə, səylə məşğul olmaq. D variantı, они доказали всем свои невинности. Bu cümlə heç buna dəxili olmadı. Onlar deyir, öz günahsız olduqlarını sübuta yetirdilər. Нам надо участвовать на конкурсе. Biz konkursda iştirak eləməliyik. Biz gördük ki, bu cümlələr mənaya görə, məntiqlə heç uyğun gəlmədi. Uyğun gələn təkcə B variantıdır ki, чтобы преодолеть трудности, человек должен быть терпеливым. Bütün çətinlikləri adlamaq üçün insan səbirli olmalıdır. Bu, həqiqətən də danılmaz bir həyatın həqiqətidir. Так, четвертый, dördüncü и пятый. Dördüncü və beşinci suallarımıza baxırıq. Так. Aha, укажите слово, которое отличается от других. Burada belə bir şərt də ola bilərdi. Укажите слово, которое отличается от других по своему лексико-грамматическому признаку. Yəni, bu şərt altında da ola bilər və qısa formada da bu şərti verdi. Gəlin baxa, руль – это мужской род, отель – мужской род, якор – löber – мужской род. Перстин yekə qaşlı üzüklərə deyilir. O da мужской роддur. Təkcə мебель женский роддur. Моя мебель, мой роль, мой перстин, мой якорь, мой отель. Вот. Значит, bizim burada fərqli sözümüz C variantı oldu. Bu ismə aid olanda canlı və cansıza aid ola bilir. Və yaxud ki, dördü veriləcək мужской род, biri женский род, или наоборот. Dördü женский род, biri мужской род. Və yaxud dördü canlı, biri cansız. İli naoborot. Так, beşinci. Укажите вариант речевой ошибки. Yəni, burada bir səhv var. На обеих стенах висят красивые картины. Bax, burada обеих sözündən söhbət gedir. Burada собирательный числительный toplu saydan söhbət gedir. Стена женский род olduğundan на обеих. Это правильный вариант olacaq. Между обоими домами. Yəni, hər iki ev arasında. Oba sözü, demək, мужской рода айды, оба сөзі женский рода айды. Оба хэм мужской, хэм де средний рода айды олан сөзлерді. Буда дүзді, чүнкі оба дом мужской род олдығына между обоями. Олачық творительный падежды между обоими домами. Мы познакомились с обеими девушками. Это тоже правильно, потому что девушка это женский род, оба это согласуются с ним. O, это прекрасный роман об обеих сестрах. Yəni, bu gözəl roman hər iki bacı haqqındadır. Burada da əsasən müəllimə o sözləri istədir. Обеих сестра женский род olduğunu, это тоже правильно. У обеих мальчиков были большие проблемы. Hər iki oğlanın böyük problemləri var idi. Amma burada o обоих olacaq. Niyə? Çünki мальчик мужской роду onun qabağında o işlənə bilməz. Demək, bizim nitqdə olan səhvimiz, yəni Burada belə bir şərt də verilə bilər sizin üçün ki, укажите ошибку, sadəcə səhvi tapın. Demək, biz hansı variantı götürmüş olduq? D variantını. Так, пойдем дальше. Шестой. Предлагаем последний список колесницы. Последний список колесницы будет ki, ən niski postopuqlu, yəni ən belə deyək də, özür istəyirəm ifadəmə görə, yəni açıq bir hərəkətə malik olan insanlar haqqında deyilir. Значит так, bu olacaq человек, который сыграет самую ничтожную роль в жизни. Значит, bu olacaq. Demək, hansı variantımız oldu bizim? Oldu G variantı. Так, G variantı götürürük. Седьмой. Укажите ошибку. Gəlin səhvi tapaq. 31 декабря, День солидарности азербайджанцев. 31 декабр, Азербайджанların həmrəyliyi günüdür. Это правильно. Baxın, həmişə ayın tarixləri средний родда olur. Niyə? Çünki мы, когда спрашиваем, задаем вопрос, сегодня какое число? Число hansıdır? Средний родда айтты, правильно? Baxın, burada декабря olacaq. Həmişə 17 декабря, ondan sonra da ya olacaq. Deyir, 31 декабр və burada tire qoyulur və bunun açımı bizə verilir. Bu düzgündür. 15 sentyabr, 15 sentyabr, deyiniz nani, bax, tire qoyuldu, 15 sentyabr, pauza, tire qoyuldu, bilik günüdür. Bu da düzgündür. Вот, 28 maya, 28 may, tire qoyuldu, din независимости adir, yəni Azərbaycanın müstəqillik günü, demokratik Azərbaycan Respublikasının yaranma günü.
14 февраля день влюбленных. 14 февраля паузаны görürsünüz ve orada tire koyulur sevgililer günü. Şimdi bakın D variantına. 26 июня, правильно? Burada eğer отмечается sözü varsa, qeyd olunursa sözü fail varsa, bu söze göre bu tire burada olmamalıdır. Значит, 26 июня отмечается День вооруженных сил Азербайджана. 26 июня Azerbaycan Silahlı Güvveler Günü gibi qeyd edirlər. Yani eğer fail varsa, failden önce tire koyulmak yani düzgün değil. Artık orada hiçbir pauza lazım değil bize. Ve onun açımını artık o feyle bize izah etmiş oluruz. Значит, неправильный вариант. Ошибочный вариант, вариант D. Так. Восьмой. Бахан. Укажите слово, которое может быть употреблено как и прилагательное, как и существительное. Yani dilimizde öyle sözler vardır ki onlar isimleşmiş sıfatlar adlanır. Onlara deyilir substantiverbanı и прилагательное. Niye bu sözlere biz bu cür deyirik? Mesela götürek военный sözü, hərbiçi. Ты говоришь, папа военный, benim atam, кто твой папа? Кем работает? Benim atam hərbiçidir. Bu artık isimdir, правильно? Ему дали военные звания. Ona hərbi rütbə verdilər. Какое? Одновременно buna həm ismin sualını verə bilirik, həm buna sifətin sualını veririk. Və yaxud rabochi, fəhlə kimi gedib, ili rabochi prospekt, какой prospekt. Və yaxud deyirik biz, bezdetni, sonsuzlar. Və yaxud çox zaman bu sözləri perivod eləyəndə, bu sözlərin sonunda xana olur. Bilyardnaya, например, bilyardxana deyirik, pelmennaya, xəmirxana deyirik, например, duşivaya, duşxana deyirik, gostinaya, qonaq otağı, detskaya və s. və ilaxır. Kitabımda bu sözlərin hamısını tələbələrim üçün çox gözəl-gözəl və həmçinin tərcümə ilə tələbələrimə öyrədirəm. Demək, burada olacaq. Pichatni, kakoy, etə prilagatini, samastayatini, müstəqil. Печальный, гэмли, неча. Самостоятельный, мюстегил. Буда улур, прилагательный. Тревожный, хэйджанлы, какой, это прилагательный. Свободный, да, мюстегил, это прилагательный. Ама ниши, йохсол. Мэнасында да гедир, йохсол, это кто? Это бу йохсолдур. Бу исим кими гедир. Вэя худ ки, ниши человек, йохсол инсан. Хэм исим, хэм де сифет кими ишленен сөз оланда, а варианты бурда субстантивированы, прилагательны. Сосите предложение, бу бирочаштырыджи джумляды, гэрим Baxa, Mirzə Fətəli Axondov, Mirzə Fətəli Axondov pisa yazmışdır. Вот ремесло, sənətkarlıq, это вот каждого человека эликсир для него. Hər bir sənətkarlıq hər bir insan üçün onun eliksiri hesab olunur. Demək B variantı ilə biz həmin cümləni yığmış olduq. Так. Десятый. Каждый человек, bax burada biz предлогları, союзları qoya bilərik. Bu союз da ola bilər, предлог da ola bilər. Каждый человек ищет возможность выхода из сложной ситуации. Hər bir insan çətin vəziyyətdən çıxış yolu axtarır. İz situasiya, правильно? Выход из, burada olacaq из. Olacaq. Надеяс, öz gücünə inanaraq, bax, mücərrəd olanda nə свои силы, nə olacaq. И возможности ve imkanlarına inanarak. Bak bu kaydada hansı variantımız oldu? Is oldu, na oldu, i oldu. Значит, вариант oldu, ye. Давайте пословица. Atalar sözünü tamamlayın. Мать опора всего сущего. Ana bütün kainatın, bütün bəşəriyyətin dayağıdır. Bu atalar sözünü biz dəyişə bilmərik. Bizim həmçinin atalar sözü prinosnə značeniyada olur. Frazologizmlər, atalar sözü məcazi mənada olur və onlar təsdiqlənmiş, təsdiqini tapan sözlərdir ki, bizim onları dəyişməyə ixtiyarımız yoxdur. Значит, A variantını seçirik. Так. Укажите неверное толкование. Burada толкование izah demektir. Yəni düzgün olmayan izahı bizə verir. Gəlin baxa. Kolorit, сочетание красок, цветов, картины это правильно. Кафедра, кафедра кимлет, объединение преподавателей, какой-нибудь науки высшей школы, правильно? Потом фиктивный, yəni yalan, вымышленный, действительности несуществующий, yəni фиктивный, yalan bir məlumatı düşünülmüş. Так, облик, внешний вид, insanın harici görünüşü. Demə
Demek burada immigrasiya sözü var. Immigrasiya, emigrantlar kimler olur? Население, выезд населения на временное или постоянное проживание. İnsanların müfəqqəti və daimi yaşayışı üçün köçürülməsini emigrantlara baxın. Выезд. Bundan sonra v-dan sonra ı hərfi gəlməlidir. I hərfi. Bax burada ı hərfi olmalıdır. Yəni v sözündə. Ona görə bu səhv variantdır ki, C variantını biz götürdük. Так. Укажите ошибку выбора выделенного слова. Bax bu tələbələr üçün biraz çox çətindir, amma mənim tələbələrim tamamilə paronimləri çox gözəl bir şəkildə onlara hissə başa salıram. Artıq onlar paronimlərindən heç bir çətinlikləri yoxdur. Demək olar ki, əksəriyyətinin artıq paronimlərdən anlayışı yüksəkdir. Baxın, kursivi sözlər paronim sözlərdir. Paronim sözlər nədir? Deyiliş və yazılış yaxındır, amma mənasına görə tamamilə fərqlidir. Tak, muzika duxova olar. Necə? Yəni ki, nəfəs alətləri ilə olan musiqi. Duxovna mənəvidir. Burada musiqi bu düzgündür. Palyut ispitasiyonu. İspitasiyonu, yəni deyir ki, sınaq uçuşu. Bu da düzgün variantdır. Kapli dajdivaya olur. Yəni, yağışın damcıları dajdivaya pagoda ola bilir. Baxın, çilovik skrıtlı, gizli, xarakterli insanlara sirli insan olur. Melnitsa vetrinaya olacaq. Niyə? Küləyin gücünə fırlanan dəyirman. Ona görə də bu D variantıdır ki, paronimləri yüksək bir şəkildə, yüksək bir səviyyədə tələbələrim üçün izah etmiş oluram. Sizin bütün tələbələrimi nəzərə alaraq, mən paronimlərin də vaxtaşırı izahını yəni sizin üçün yükləyəcəm. YouTube kanalında yükləyəcəm ki, sizin üçün çox maraqlı olsun və hər şey rahat olsun. Prisilagizm, tinot, kanitel, значит, medlit, nəyisə yavaşmaq mənasında. Hətta prisilagizmlərin də bütün açımını tələbələrim üçün izah edirəm. Onları test üzərində də onlar üçün izah eləyirəm və çox rahat-rahat frizologizmləri də və paronimləri də tələbələr üçün ən çox çətin sayılan yerlərdir. Artıq mənim tələbələrim bunları çox gözəl bir şəkildə tapa bilirlər. Ona görə də burada biz ancaq düzgün cavabları müəllimə izah eləyəcək A variantını götürürük. Prinosnom значение hələ sizi tanış edirəm testlərlə. Prinosnom значение употреблены выделены словосочетания. Bax, выделены öndəki sözlərdir ki, hamısı eyni sözlərdir, karotki sözlərdir. Prinosnedəki məcazi mənada olmalıdır. Karotka beseda, yəni qısa söhbət. Söhbət necə qısa ola bilər? Demək, məcazi mənadadır. Biri götürdük, düzdür. Karotka yubka. Yubka qısa ola bilər. Это прямое значение. Karotka отношение, qısa münasibət. Münasibət necə qısa ola bilər? Bu prinosnom značeniyədir, məcazi mənadadır. Karotki brioki, qısa şalvar ola bilər, конечно. Karotki dni, qısa günlər. Günlər necə qısa olur? Так, bu məcazi mənada deyirik. Karotki remen, qısa remen. Bu olur isə həqiqi mənada. Bizdən də 3 cavab istəyir variantlarda. 1, 3, bir də ki 5-ci cavab. 1, 3, 5 harda oldu? B variantında. Bax, bu da sizin üçün sınağın bir qapalı testlərdən 15 dənəsini izahını müəllimə verdi ki, siz tanış olun ki, testlərimiz bax bu cür olur. Hər birinizə uğurlar. Çalışacağım ki, dərslərimizi daha maraqlı edim. Qaydalarla bərabər testlər üzərində də sizin üçün izahlar verim. Zaman-zaman çətin olan bütün suallarınızı da cavab verim. Həmin suallar əsnasında da həm sizə qaydaları öyrədim, həmçinin onları test üzərində sizin üçün izah edim ki, sizin üçün hər bir şey çox gözəl və aydın olsun. Hər birinizə uğurlar.